Miss ka təmsilçisi Andrea Nezə 2021-ci ilin Dünya gözəli müsabiqəsinin qalibi olub. O barədə yarışın Instagram-dakı rəsmi səhifəsində elan edilib. Gözəllik tacını 2019-cu ilin yarışmasının qalibi, Kanada Afrika Respublikasından olan model Zozeny Tusu ona təqdim edib. Bundan başqa müsabiqə liderlərinin ilk 5-liyinə Braziliyadan, Hindistandan, Dominikanka Respublikasından və Peru-dan qızlar daxil olub. Dünya gözəli müsabiqəsi bu il Forda da keçirilib. Koronavirus pandemiyası ilə əlaqədar müsahibədə bir sıra məhdudlaşdırıcı tədbirlər tətbiq olunub. Andrea Mezomeksikanın bu titulu qazanmağa müdafiə edən üçüncü nümayəndəsidir. Daha əvvəl onun həm vətənnəlləri 1991 və 2010-cu ildə bu mükaffəti alıblar. Evlax şəhərində xəsarətlə nəticələnən yanğın hadisəsi olub. Fövqadə hallar Nazirliyindən verilən məlumata görə, rayonun Kövbər kəndində heyətiana sahəyə yığılan 6 ton otbağlamasının 2 tonu yanıb. Yanğın zamanı bir nəfər yanıq xəsarəti alıb. Otbağlamalarının qalan hissəsi yanğından mühafizə olunub. Yanğın-yanğına mühafizə bölmələri tərəfindən söndürülüb.